Quşçuluq kanalı hamısı salamlayır dostlar. Bu gördüyünüz ana sürünün inkubator üçün mayalı yumurtaları sifarişlə yığılır. Bir həftə 10 gün qabaqdan sifariş verməyiniz məsləhətdir. Əsas odur ki, ana sürünün heç bir xəstəliyi yoxdur. Siz salmonelladan və yaxud da digər xəstəliklərdən əziyyət çəkməyəcəksiniz aldığınız inkubatordan aldığınız cücələrdə. Ana sürüyə tam yararlıdır. İstəyirsiniz ana sürü kimi saxlayarsınız. Bu təsərrüfatın mayalı yumurtalarından çıxan cücələri istərsə də qizayətlə məşğul ola bilərsiniz tam arxayınçılıqla. Alan müştərilərimiz hə, şükür olsun, həmd olsun indiyənə qədər narazılıqlarını bildirməyiblər və inanıram ki, bundan sonra da bildirməyəcəklər. Bax orada xoruz öz işindədir. Ona görə də sifariş verməyə tələsin. Sifarişlə yumurtalar yığılır. Gün ərzində 50-60 ədəd hələlik yumurta yığılır, inkubatora yararlı. Və bir 15-20 gün sonra təbii ki, yumurta miqdarımız artacaq. Çünki bəzi heyvanlarımızın yumurtaları formalaşması, inkubator üçün yararlı formaya gəlməsi artıq 10-15 günə tamamlanacaq. Özünüzə yaxşı baxın. Allah hamımızın malına, mülkünə bərəkət versin. Bu arada çoxsu heyvanların Xarkov, Ataş qarışıq sürüdür. Arasında lider və serebristlər var. Bərəkətli sürüdür. Kimsə istəsə, bioda nömrəm var, əlaqə saxlaya bilər, qabaqcadan sifariş verə bilər və təbii ki, biz də onlar üçün yumurta yığa bilərik.